Bu il Azərbaycan Qolf Federasiyası tərəfindən ölkədə ilk dəfə olaraq 6-8 iyun tarixlərində ümumilli lider Heydər Əliyevin adını daşıyacaq qolf üzrə Azərbaycan turniri keçiriləcək. Bunu Azərbaycan Qolf Federasiyasının prezidenti Anar Məmmədov keçirdiyi mətbuat konfransında bildirdi. Bildiyiniz kimi Qubada da 2013-cü ildə Məktan Canan prezidentin iştirakı ilə 18 dərəkli qolf meydançası açılmışdır və həmin o meydançada bu möhtərəm gözəl turnir yəni ərsə gələcəkdir. Bundan başqa Avropanın ən mötəbər qolf yarışlarının rəsmi təşkilatçısı olan European Tour ilə bu ilin yay mövsümündə Azərbaycanda Challenge Tour'un keçiriləcəyi haqqında da razılıq əldə olunub. Bu tədbir 30 iyul 3 avqust tarixlərində Qubada 18 dəlikli milli qolf klubunda keçiriləcək. Tədbirə dünyanın müxtəlif ölkələrindən 72 həvəskar qolfçu qatılacaq. Anar Məmmədov dedi ki, qolf Azərbaycanda yeni idman növü olduğundan yarışda ölkəmizi əsasən əcnəbilər təmsil edəcəklər. Qeyd edək ki, bu tədbir Avropa telekanallarında canlı yayımlanacaq. Azərbaycanda qolf idman növünün yeni yarandığını nəzərə alan Qolf Federasiyası gənclərin təlimi sahəsində də mühüm addımlar atıb. Belə ki, Bakının müxtəlif məktəblərində keçirilən təlimlərdə mindən çox şagirdə qolf idmanının əsasları öyrədilir. Bu idman növünün inkişafı üçün paytaxtda və ölkənin digər regionlarında qolf sahələri tikilir. O ki, qaldı Qolf Federasiyasının qarşıdakı illər üçün planlarına, federasiya rəhbəri bildirdi ki, hədəf 2016-cı ildə Braziliyanın Rio de Janeiro şəhərində keçiriləcək yay Olimpiya oyunlarında azərbaycanlı qolfçuların iştirakını təmin etməkdir. Sevinç İskəndərova, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.